Assalamu alaikum, mənim ismim Raziye Mizatlar, bu il 51 yaş, hazır Fransiyada yaşadım. Mən vətəndik abam və barlıq tuqqalarım bilən alaqam özlüb ulanın əhvalıdın xəbər alamayma qalaqın doğruluq burun mükür qıdım qıvalıq bəyin. Abam dən saxalıqla 1942-ci ili tuğulğan. Mən vətəndən ayrılıştım burun, yəni 2016-ci ili, 7-ci ayda vətəndən ayrılıştım burun. Şu vaqtqıca 90 aya yulduz 2-ci küçə 54-cü nömrəli qoruqda oturuşluq idi. Mən 2017-ci ili 2-ci ayla o deyimə xatalaşmağan bolsam, apam bilən bir qədim ekran arqılıq görüşdüm, faqat onun burun ancımınca əhvaldan xəbərdar qobduğam. Onun dinkin apam bilən görüş baxmadım, alaqam bütünləy üzülüb qaldı. Akam Enver satta, Salim Rabiyem satta, akam Tayir satta, ablanın ki ailesi tikilerden tatip varlık başka yıkayırak tukalarım bile mu alakam bütünle üzülüp kağallıktın ulanın ehvaldım fakat haber alamadım. Onun başka vatandan ayrılan dinkin dostlarım bile mu fakat kürş bakmadım ulanın ki ehvalını bilmeyme. Şu uçur alaqa tərəqqi qalan 21-ci əsrdimi uyğurlar uçuralıqqan bu tuqalarının əhvaldan xəbərdar tapamaslıqdik əhval nemin düşəndürdü bu xalqara cəmiyyətinin ki bizninki uyğurlarının əhvalıqa əqiqi könül bilişini ümit qılmən